Ya arvada, sonra arvada deyir ki, sənlə boşanır. Nə var ya arvada, boşanacaq, eşitsən. Boşanacaq, ona heç kim heç nə deyən deyil ki, arvada, mənim adım çıxacaq, mənim adım çıxacaq. Damad mənim fitnə qadına çağıracaq. Sonra mən hansı qız alacaq, mənim hansı qız gələcək, mənim adım çıxacaq. Sonra eşitsən, sonra mənə deyəcəklər ki, yaxşı kişidir, arvada getməz deyə adına, qalar deyə adına.